Bir o keçirilən söküntülər bilirsiniz nə ilə bağlı? Həyata keçirirlər, hə? Bakı şəhəri ətrafında söküntülər. Onu gördük ki, onlar qalırsın. Sadəcə başqalarının gözünü qorxudub onlardan rüşvət almaq üçündür. Azərbaycanda yadda saxlayın. Daşı daş üstünə qoymaq mümkün deyil. Əgər bu barədə yerli icra hakimiyyəti nümayəndəsinin, bələdiyyənin, polisin, JEK-in, Bakı icra hakimiyyətinin bu strukturların razılığı olmadan daş daş üstünə qoyulmaz. Yəni bu hamısı bu təsərrüfü olan deyil. Bu xüsusilə məmur sinifi üçün yaradılmış yem yeridir. Və bunu ən üst qatında hakimiyyət rəsmiləri gözəl bilirlər və bunu göz yumurlar. Ona görə bunların səhəri rüşvətlə başlayır, axşamı da rüşvətlə qurtarır.